Adam kefte başdı yərəl çalmağa. Kasıbı lütüryanı ələ salmağa. Gər pulun olmasa çörək almağa. Hətta evdə saymaz uşaqlar səni. Pulun olsa gələr qucaqlar səni. Yox əyə tapdalar ayaqlar səni. Borcun olsa qəssaban mağazaya, gələr süzün ünvana darvazaya. İş böyüsə çatar o əndazəyə, 10 manat üstündə bıçaqlar səni. Pulun olsa gələr qucaqlar səni. Yox əyə tapdalar ayaqlar səni. Bu qanundur, pul götürəndür ağa. Pulsuzu pullu saxlayar başşağa. Vay o günə evdə arvad olsun ağa. İt yerinə kəndara bağlar səni. Pulun olsa gələr qucaqlar səni. Yox əyə tapdalar ayaqlar səni. Baş qoşmuram doğrusu xırda mırda alverə. Əlim ayağım tərtəmiz, mən şərikəm kariyerə. Dünən yox sırağı gün, gördüm qapı döyüldü. Çıxıb gördüm bir nəfər, dedi ki gəlibdi xeyrə. Bir iri konteyneri kran dalanda qoydu. Nə var bunun içində, sual verdim şofirə. Dedi, beş cahil bunu atova ərmağan edib. Dedim, nə qoymuş görən boboyda konteynerə. Açanda konteyneri, içində gördüm maşın. Baxanda qəş şeylədim qara haşki xammerə. 6-2 litrlik 550 at gücündə. Gigant motor malikdür 12-dən silindirə. Diski 30 düyümlü, gözə gəlməmək üçün. Üstəlik üzərliyi bağlayıblər buferə. Açıb qapını oturdum, temiz full salon içi. Şit üstü gördüm yazı, hədiyyədür yavərə. Tiptronik pakrada təhlükəsiz yastığı. 3 monitor göstərir hər tərəfi kamera. Dəri salon bejivi, yaddaşlı oturacaqlar. DVD kondisioner, varam bu interyerə. Multisükandan tutub, tərf etdim yerindən. Sürəndə oxşayırdım, lap multimilyarderə. Qaraja salıb saxladım, açıb qapını düşəndə. Sən demə gillənmişəm mən divan üstən yerə. Qaçdı gözümdən yuxu, ay sənə lənət divan. Bu cür nə röyaları çetin o təkrar verə. Failaşna, qəm yemə, yuxun çetin çin olsun. Zato gülüb əl çala, hamı bu cür nə şeylə.